Təlehəm vətənlər, hörmətli diktator TV izləyiciləri, son dəqiqə məlumatını nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, quldu şərəfsiz Əliyev hakimiyyəti Mübariz Məsomovu şərləyib tutdurub, həbsi artıq bir neçə həpsdədir və Əliyev şərəfsiz arvadının başını tutan İlham Əliyev yenə də Mübariz Məsomovdan əl çəkmək istəmir. Belə ki, Mübariz Məsomovun sərvətinə İlham Əliyev əl qoydu. Bəli, daha dəqiq desək, 6 dənə bahalı gəmsini ələ qoyur, ələ keçiribdir. İndi gəlin ətraflı. Mübariz Məsbovun sərvətinə əl qoyuldu. Bu ağır iqtisadi böhran dövründə, pandemiyanın, pandemiyanın şıdırığı zamanı İlham Əliyevin əli qudurub. Bir tərəfdən Londondan Qızıl Leyli Əliyevanın şirkəti üçün aldığı 100 ədəd pomidor taksilərin bayramını edir. O biri tərəfdən də indi Cəböl Tariq Boğazında başqa bir bayramdır. Bəli. Mübariz Məsbovun Palmaylı şirkətinə aid olan 6 ədəd Cəmi indi Cəböl Tarix yaxasında dəmir atıb. Hər biri 5-6 min tonluq yük daşıyan bu gəmlər Naxtəvan, Şirvan, Əhməd Mahmudov, Mirzara Xəllov, Reyad Əhmədov, İsmail Şıqlı adlı gəmlərdir. Bu günlərdə onların təhvil-təslim üçün Dövlət Dənizatmə Administrasiyasının rəisi Qüdrət Qurbanovun və general Bəylər Əyibovun göndərdiyi heyət iş başındadır. Bu gəmlərin toplam qiyməti 50-60 milyon dollara yaxındır. Qaymalından alınan gəmlər Gain Group adlı lojistika şirkətinə təhvil verilir. Xatırladım ki, Gain Group şirkəti İlham Əliyevin ailəsinə aid olan şirkətlərdən biridir. Bu şirkətin balansında Lady e, sayılan Leyla və Lady Arzu adlı böyük yük gəmləri də okean sularında üzür. Cəbəltarixdə işləyən xüsusi qrup gəmlərinin yeni sənədləşdirilməsini həll etməli dan səhiyyəti ilə görüşlər keçirməsi və gəmlərin adlarını dəyiştirmə mələlidir. Bütün fəlakətlər İlham Əliyevin daha da, deməli bütün bu fəaliyyətlər İlham Əliyevin daha da varlanması üçündür. Görsəz zəng vətənlər, İlham Əliyev indi də keçiv mübariz məsumunun sərvətini əlindən almağa. Hər kəs bu videonu paylaşsın. İlham Əliyevə artıq dur deməyin zamanıdır. Bizim ikinci Zeyneləddin Tağıyev o hesab edilən mübariz məsumov indi də sərvətini əlindən alıb onu acıq buraxmağa çalışır bu şərəfsiz ilhaməliyev hər kəs videonu paylaşsın